Burda heç bir təsir ola bilməz. Bu gün Azərbaycan xalqı son 10 gündə gündə İranın Azərbaycanə qarşı hərbi, siyasi, iqtisadi, bütün ideoloji, məzsəpcilik, bütün sahələzə apardığı siyasətin qarşısında bir dik duruş sərgiləyir. Azərbaycan xalqı siyasi partiyaların iradə sormadan gözü Vaşinqtonda Amər, Kada, Parisdə, Moskvada, Tehran'da gözlər olan partiya rəhbərlərini gözləmədən Azərbaycan xalq iradəsini ortaya qoyub, Azərbaycan xalqı İranın siyasətini tamamilə mahiyyətini artıq dərk edir, bilir və eyni zamanda bu gün Azərbaycan xalqı siyasi partiyaların iradəsində deyil, Azərbaycan dövlətinin iradəsində özünün kimliyini və iradəsini qoyur. Bu Azərbaycan xalqının bu gün dik duruşu eyni zamanda Azərbaycanda bu gün e, Sayin Əliyevin dik duruş siyasəti Türkiyə, Azərbaycan, Pakistan və digər dost dövlətlərlə olan əməkdaşlığını davam elətdirir. Öz soyuqqanlıq siyasətinə Tehran faşşovinist rejimə kifayət qədər cəsarətli cavablarını verir. Bunu biz görünm görünməyən tərəflərini də görə bilirik. Bunu Azərbaycan xalqı da görür. Azərbaycanda, Naxtçivanda və Azərbaycan sərhəd bölgələrində hərbi təlimlərimizin olması, xüsusi qüvvətlərimizin fəaliyyətə keçməsi, bunların hamısı bunun sübutudur. Bu gün biz Sayin Əliyev də, Azərbaycan dövləti də, Azərbaycan xalqı da bilir ki, İran Azərbaycanla sabah yaşaya bilməz. Bu İranın sonu ola bilər. Ona görə biz çox soyuqanlıyıq və hesab edirik ki, bu gün Azərbaycanda 30 il ərzində və ondan da öncə Sovet imperiyasında şəbəkələri çətələrə keçirən bir ancaq Azərbaycan ant Türk qüvvələrinin bu gün mərkəzləşib Tehran'dan üstümüzə gəlməsinə baxmayaraq onların burdakı quyruqları tərfenə bilməyəcək. Onların burdakı quyruqlarını tərfdə bilməyəcək onlar. Onların quyruqları artıq Azərbaycanda burada ifşa olunmuşdur. Çağda uçoqlar fürsət axtarırlar. Kim o öləydi birlən ara qarışıq idi. Noilaydı küçələrə 10 min adam çıxaydı. Biz onlara dəstək verərdik. Bütün mal-varlığımızla onlara ayağa qaldırırdıq. Azərbaycan adlı bir dövlət yığaydıq. Tehran Farşovun çətəsinə də e, götürüb əllərindən təhvil verəydi ki, verəydi ki, bəli, buyurun. Biz sizin əmrlərinizi yerin yetirdiq. Qorxaqlar, kişisiniz, mərdanə çıxın sözünüzü deyin. Sinsi siyasətinizdən əl çəkin çizlənib orada burda camilərdə ayrı-ayrı yerdə onun bunun qulağına fısıldamaktan, danışmaqlardan imtina eləyin. Televizyonlarda danışın. Açık-açığına deyin ki biz İranın yanındayıq. Azərbaycan rejli, Azərbaycan də olan konfesyion strukturu dağıdı, yığmaq istəyirik. Deyin də erkəksinizsə. Niyə danışmırsınız? Niyə sürsünüz? Niyə gəzindən gəlirsiniz? Siz xam ney ilə Azərbaycanın üzərinə göndərdiyiniz tankların üstündəmi Bakıya girmək istəyirsiniz? Siz ona, onu bacara biləcəksinizmi? Yox, cənablar. Məndə eyni zamanda burdan təbii ki, bu diktatorluq Azərbaycan xalqının iradəsi qarşısında düş çökən, bu gün özünə gələ bilməyən, fars şovininçətəsinin Azərbaycanda yaratdığı o minalar, bombalar Və eyni zamanda tırtıl hərəkətçilər, tırtıl hərəkətçilər e, bu gün e, onlar dərk edirlər ki e, bu prosesdə bu xalqın qarşısında onlar hərəkət edə bilmirlər, amma bu fürsətçiliklərindən də bu gün yenə də əleyhimizə iş aparırlar. Sumaqları ilə əleyhimizə iş aparırlar. Eyni zamanda demokratiya adından əleyhimizə iş aparırlar. İranın İranın burdakı təcavüzü ilə danışmırlar. Azərbaycanda demokratiya yoxdur, insanlar belə getdi. Nə bilin falan ki, ins insanları inqilabı əhval-ruhiyyəyə hazırlasınlar. İnsanları ayrı-ayrı metod metodlarla dövlətçiliyimizə qarşı hazırlasınlar ki, sabah Tehran, Varşova və Çadəzi aranı qarışdıran da hamısı birləşə bilsin. Buların hamısı, bunlar fikir verin. Amerikada özünü demokratiyaya, modern dünyanın övladları Liberalizmin, nə bilim, dahiiləri, duhaları sayan Azərbaycandan gedən insanlar bu gün Azərbaycan, İran farşşovinin çətəsini Azərbaycanə qarşı ilhaq siyasətindən danışmırlar, amma hər yerdə Azərbaycan dövlətçiliyinə aşağılamaqla məşğuldular. Bunu Azərbaycan xalqı görür. Ona görə Azərbaycan xalqı bu gün Tehrandan gələnlərə də, Amerikadan danışanlara da Moskvadan saç qaldıranlara da, Parisdən göz qaş atanlara da özünün qırmızı işığını yandıra bilər. Bu gün budur Azərbaycan xalqının bu gün qətiyyətli davranışı və eyni zamanda mən bu gün özünü İslam dininin təsibbçiləri sayan 25, 29, 30 dəfə həccə gedənlərə məmnuniyyət eləyirəm. Öncə baxdırsınız ki biz Mehriban xanımın liderliyini qəbul edirik. Prezidentimizin əskərləri, cənab hacılar, nəyə çıxıb danışmırsınız? İranın bu siyasətinə qarşı iradənizi qoymursunuz? Nədən prezidentin arxasında durmursunuz? Yalançı simanızı örtüya qoyun. Gerçəkdən prezidentin xanım Əliyevanın arxasındaısınız, yanındasınızsa, onun siyasətini dəstəkləyirsinizsə, bu gün sionizm adı altında prezidentimizə qarşı, xanım Əliyevə qarşı, Azərbaycan dövlətinə qarşı Bir sələp yürüşi var. Ona qarşınıya sözünüzü demirsiniz. Gəlin mərd mürdanı olun. Dediklərinizi meydanda göstərin. Mən bunu ilk olaraq hacılara bildirirəm. 50 dəfə, 30 dəfə, 20 dəfə həccə gedənlərə deyirəm. Mən bunu inanclı insanlara deyirəm. Bu gün İranın Azərbaycanə qarşı siyasəti sionizm adından qafa dağıtma siyasətidir. Misalman insanlarını aldatmaq siyasətidir. Onun gerçək niyyəti Ermənlərə dəstək olmaqdır. Azərbaycanın 44 günlük savaşda qələbəsini həzm etməməkdir. Belə bir durumda e, sizin övladlarınız, yaxınlarınız, qardaşlarınız, bacılarınız şəhid olub. Onlar bu yolda qan töksdürüləri bu yolda sizin uğrunuzda mücadilə aparıblar. Siz bu fitnəçilərin, bu fırıldaqların, bu hoqqabazların Anti-İslam İslam dövləti adı altında olan Tehran Farşovini çetəsinin oyununa gəlməyin. Onlara bu gün necə dərənmisinizsə, elə dərənin. Amma o həccələr eyni zamanda həci xanımlar, eyni zamanda o e, din adından alverilən dinbazlar. Mən onlara deyirəm, gerçək din xadimesinizsə, gerçək peyğəmbərimizin hümmətindənsinizsə çıxın. Tehran fars şovinin çatasının niyyətlərinin nə olduğunu ortaya qoyun. Millətimizlə dürüst davranın, dürüst danışın. Budur bu gün sizin qarşınızda duran məsələlər. Amma orda-burda gizlənməyin. Millətimizin aldatmaqla məşğul olmayın. Siyonizm nədir deməkdir? Siz nə deməkdirsiniz? Nə əgər bu 30 ölkə, əssi yanısı ölkəsədirsə, gecə gündüz orada-burada deyirsiniz ki, biz prezidentimizin yanındayıq, dövlətimizin yanındayıq. Onda heç saxtakarlıqmı edirsiniz siz? Deməli İranla başqa cür Azərbaycan dövləti ilə, Azərbaycan prezidenti ilə başqa cürmü danışırsınız. Mən eyni zamanda Azərbaycan parlamentində olan Moskvaya, Tehranə şaqlıq etdiniz yetər deyirəm. O parlamentarlar ki, onlar susurlar. Sözünüzü də. Parlament açılır, məclis keçirilir. Birinizin səhsə çıxmır. Nağıl danışmaqla məşğulsunuz. Yəh e, hələ belə keçən siyasətdə, qlobal siyasətdə İranın mövqeyi haqqında mühazirələr oxuyursunuz. Ayıb deyilmi sizə? Siz millət vəkilisiniz. Han onların səsi? Han prezident aparatında olan Ədalət Fəliyevin komandası, Han Əliyevin klubu çıxsınlar.